Benim hayallerim vardı, benim öz dünyam vardı. Xüsusi təyinatlı hərbi qulluqda olması ilə o doğrudan da özəl, həm də çox təhlükəli həyat yaşayırdı. Hər addımında ölüm olduğunu bilsə də geri çəkilməz vətən naminə irəli atılardı. İgid kəşfiyyatçının peşəsi kimi həyat devizi də başqa idi. O vətənpərvər idi, vətən istəyirdi. O həmişə deyirdi ki, insan həyatda bir dəfə ölürsə, o da ki, nə şərəfli ölüm arzulayırdı o həmişə. Ama mən şəhid oldum, yerim gözəldi, tək ağlama. Böyük fəxarətlə demək olar ki, Samit istədiyinə nail oldu. Özü də ən yüksək səviyyədə. Vətən yolunda canını fəda edib, ölümü ilə ölümsüzlüyü qazandı. Qəhrəman zabitimizin sonuncu döyüşü aprelin 3-də ön cəbhənin Tərtər istiqamətində olur. Rəhbərlik etdiyi qrupla Talış yüksəkliyindəki erməni postlarını və xeyli sayda canlı qüvvəsini darmadağın edir. Qızğın döyüş zamanı təcrübəli komandir ağır yaralanır. Buna baxmayaraq geri çəkilmir. Düşmənlə sona qədər əsl sərkərdə kimi mübarizə aparır. Yəni əsgər yoldaşları yenə də bir komanda birinci bir sizi çıxarmalıyıq, çünki komutanımız sizsiz. Yəni, qardaşım buna razı olmuyor. Razı olmuyor, bir gizir çox yaralıdır, birinci növbədə onu çıxardı. Əsgər yoldaşları qulaq asmasa da qardaşım əmr eləyib. Əmrə də tabi olub, o gizir çıxardılar bizlə. Bugünkü gündə əmindir, gizir yenə də sağdır. Mayor Samit İmanovun torpaqlarımızın azadlığı uğrunda göstərdiyi şücaəti ölkə rəhbəri də yüksək qiymətləndirdi. Prezident İlham Əliyevin sərəncamı ilə qəhrəman zabit ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görüldü. Ona qəhrəmana heç vaxt hələ belə qəhrəmanı verilmir. Onu qanı ilə, canı ilə alır o qəhrəmanı. Büyük fəxr edirik ki, deyin ki, bizim Neftçala torpağının Azərbaycanın belə bir milli qəhrəmanıdır. Həqi mənada çox sağ olsun, prezidentimiz də qiymətləndirdi. Onun öz qiymətini verdi. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. 35 yaşında ən uca zirvəyə yüksələn Mayor Samit İmanov xüsusi təyinatlı qüvvələrdə xidmətə başlayan gündən düz 12 ildir ki, erməni işğalçılarına sözün əsl mənasında qanıt dururdu. Dəfələrlə düşmənin arxasına keçərək işğalçılar haqda məxfi əməliyyat məlumatları gətirməklə onlara ağır zərbə vurub. Ermənilərə göz dağı olsun deyə doğma yurdumuzun daşları üzərinə ana vətən sözlərini də həkk edərmiş. Mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. General da öz dağıtıdır, sizlə ayında 15 gün illər ermənilərin içərisində olardı. Qarış-qarış o torpaqlar tanıyırdı. Yani, ama biz soruşunda axıllı bol, haradasın, eləsi buralıdayım, qəhdi deməkdir ki, haradayım. Ön cəbhədə göstərdiyi igidliklərə görə Müdafiə Nazirliyi tərəfindən 6 dəfə müxtəlif medallarla təltif olunub. Həmçinin kursant vaxtı Ulu Öndər Heydər Əliyevdən 2 il əvvəlsə Ali Başkomandan İlham Əliyevdən şəxsən mükafat alıb. Erməni dilində daxil olmaqla 5 xarici dildə mükəmməl danışan xüsusi təyinatlı Samit İmanov ona yaxın dövlətdə uğurla nəticələnən təlim-tədris kursları keçib. O, nümunəvi hərbiçi olmaqla yanaşı, həm də gözəl ailə başçısı olub. Ağır və həyəcanlı iş günü keçirməsinə baxmayaraq, geri dönəndə yaşadıqlarını biruzə vermədən ailəsindən sevgisini əsirgəməyib. Həyat yoldaşı Badam xanım deyir ki, qızı Fidanı həkim, 2 aylıq oğlu Turanı isə davamçısı görmək istəyirdi. Çox çətindir biz üçün, ağır itkidir biz üçün. Samidin gitməyə. Biz hələ də qalmadı, inana bilməmişəm hələ də, hələ də elə bilirəm ki, yoxudur. Nə vaxtsa onun barədə danışıram, nə vaxt geri gələcək Samid. Çox çətindir. Qəhrəmandı düzdür, amma balalarına da lazım idi o. Balalarını böyütməli idi, başa çatdırmalı idi. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Elman Əliyev, Şahin Həsənov, Elnur Niftəliyev, Lider TV Neftçala.